Deməli, Paşinyanı ən müxtəlif səviyyələrdə təhdid edirlər, hədələyirlər və əsas hədə də, əsas ifşa da öz aləmlərində nədir? Qarabağı satıb. Kimə satıb Qarabağı? Qarabağ bizim özümüzün idi də. Deməli, Azərbaycan hakimiyyətinin müttəfiqləri bugün Paşinyanı dırnaqarası onda ifşa edirlər ki, o Qarabağ uğrunda vuruşmayıb axıra qədər. Ermənistan ordusu vuruşmayıb axıra qədər. Baxın, Solovyov, Kremlin bir nömrəli sözçüsü sonuncu çıxışında nə deyir? Hanı Ermənistan ordusu vuruşub mu Qarabağ uğrunda bizdən tələb edirsiniz? Heç Ermənistan tələb edibmi ki, deməli, o KTMT gəlsin, vuruşsun bizim yanımızda? Bunu tələb edirlər və açıq mətindən deyir ki, Qarabağı satıb. Kimə satıb? Deməli, bunlar Qarabağı bizimki saymırlar. Paşinyan Qarabağ uğrunda hesab edirlər, yaxşı vuruşmuyor. Baxın, görün, əziz həmvətənlər, biz dostumuzu, düşmənimizi dəqiq tanımalıyıq. Azərbaycanın bu qan içində boğulmağını istəyən, həmin o işğalçı Rusiyanın yedəyində ölkənin aparılmasına çalışanları da təhqiq tanımalıyıq. Bilməliyik ki, onlar nə deyirlər? Onlar Paşinyanı ona görə belə deyək, vurmurlar ki, ifşa eləmirlər ki, ya erməni xalqına, ya rus xalqına hansısa pisliyə deyib. Onlar deyirlər ki, Azərbaycanın maraqlarına uyğun hərəkət edib. Bizim razılığımız olmadan Qarabağın Azərbaycan olmağını etiraf edib. Bizim razılığımız olmadan Qazaxın kəndlərini qaytarmağa razılıq verib. Bizim razılığımız olmadan Azərbaycanla bütün bu təxribatları dayandıracağı ilə bağlı bəyanatlar verir. Hətta Türkiyədən də bütün iddialarından geri çəkilir. Ona görə Paşinyanı təhdid edirlər, bəli. Amma artıq uzun zamandır Rusiya bu siyasət aparır. Çox maraqlıdır ki, bunu etiraf eləmək və qiymətləndirmək lazımdır. Paşinyan da Ermənistanda öz komandası ilə birlikdə kifayət qədər etibarlı bir iş tutub və Rusiya faktiki bu balaca ölkədə hökuməti devirə bilmir. Hər şeyi yoxladılar. Ordunun vasitəsilə Paşinyana təzyiq eləmək istədilər, alınmadı. Bax, yadınıza gəlir baş qərargah rəisinin dəyişdirilməsi. Bir müddət Paşinyanın göstərişlərini yerinə yetirmirdi. Müqamət göstərirdi, tabi olmurdu. Dəyişdirdi onu Paşinyan. Mitinglər vasitəsilə bütün o köçəryan, Sarkisyan dəstəsinin, keçmiş veteranların, nə bilim, Qarabağdan getmiş insanların vasitəsilə, mitinglərin vasitəsilə istədilər Paşinyanı devirsinlər. Alınmadı, polis idarəsinə hücum elədilər. Son vaxtlar neçə dəfə terror təşəbbüsü olub. Neçə dəfə terror təşəbbüsü olub. Amma devirə bilmir Rusiya. Nə Rusiya əvvəlki Rusiyadır, nə Ermənistan əvvəlki Ermənistandır. Ona görə də açığı bundan sonra da Paşinyana qarşı nə edə bilər Rusiya? Prinsipcə nəzər cəhətdən heç vaxt məsələn öldürmək istisna olunmaz. Amma indi Ermənistan hakimiyyəti elə bir sistem yaradıb ki, Paşinyanı öldürmək belə Rusiyaya istədiyi nəticələri verməyəcək. Çünki artıq orada keçiblər parlamentar sistemə. Yəni tək adam hakimiyyəti deyil ki, bir nəfər yoxdursa problem bitdi. Keçiblər parlamentar sistemə. Parlamentdə çoxluq kimdədir? Paşinyanın partiyasında. Paşinyandan sonra deməli ikinci, üçüncü, dördüncü ölkənin nüfuzlu şəxsləri kimlərdir? Paşinyanın komanda yoldaşları. Onlar da həmin o avrointeqrasiya deyirlər də. Yəni sabahları hətta nəzəri cəhətdən Paşinyanın öldürülməsi belə Ermənistanın siyasi kursunu dəyişə bilməz. O zaman nə qalır? Nəzəri cəhətdən 1% ehtimal ancaq burada söhbət gedə bilər hərbi çevrilişdən. Məsələn bizim o 92-ci ildə o 709 nömrəli hərbi hissənin Elçibəy hökumətinə qiyamı yadınızdadır. Bax elə bir qiyam hansısa bir korpusu, briqadanı Rusiya kəşfiyyatı özünə tabi edib qaldırsa, nəzəri cəhətdən bu ola bilər. Amma indi Paşinyan hökuməti artıq 6 ildir hakimiyyətdədir. Ordunu da xeyli təmizləyiblər. Bu bir. İkincisi də açığı erməni hərbçilər də istəmirlər ki, kütləvi şəkildə hər halda o yəqin ki, o onlarla, bəlkə yüzlərlə agentura ola bilər Derunun orada. Amma kütləvi şəkildə erməni hərbçiləri də Rusiya planını istəmirlər. Çünki başa düşürlər ki, onlar yaxşı Rusiyanın dediyi oldu. Sonra nə olacaq? Yeni müharibə olacaq. Yeni müharibədə kim vuruşacaq Azərbaycana qarşı? Həmin o bizim xüsusi təyinatlarının qəzəbinə kim tuş gələcək? Həmin erməni hərbçisi. Yəni onlar da başa düşürlər ki, əslində Paşinyanın Ermənistanı Rusiyadan uzaqlaşdırıb, o cümlədən Azərbaycanla savaşdan uzaqlaşdırıb, Avropaya inteqrasiya aparma siyasəti onlara da sərf edir. Daha vuruşmayacaqlar, ölməyəcəklər, şikəst olmayacaqlar. Ona görə də indi o Rusiyanın ki son ümidi vardı ki, erməni ordusunun içindən hansısa qüvvələr çevriliş eləsin, o da özünü alınmır. İşğal planı da real deyil. Burada da coğrafiya qanun arasına girir Ermənistanın. Quru sərhədli yoxdur. Oradakı gümrüdəki hərbi baza çox zəifdir.
onun imkanı yoxdur ki Ermənistanı işğal eləsin. Ona görə də Ermənistana qarşı nə edirlər? Bizim dilimizlə hədələyirlər Ermənistanı. Azərbaycan belə eləyər, Azərbaycan belə eləyər. Bundan hədələyirlər Ermənistanı. Çünki özünün Rusiyanın birbaşa Ermənistana, Paşinyana artıq təzyiq imkanları qalmıyor. Bundan sonra ola biləcək məsələlər, məsələn, sosial-iqtisadi zəmində ola bilər. Biraz əvvəl danışdım. Həmin o yanacaqla bağlı, qazla bağlı, elektrik enerjisi ilə bağlı, nəqliyyatla bağlı. Onun da alternativi var. Avropa Birliyi indi pul məsələsində Rusiya uduzası deyil ki, bu günləri 100 milyardlar xərclənirsə Ukraynaya, lazım olanda 1-2 milyard da Ermənistanın xilası üçün xərclənə bilər. Ona görə Rusiyanın açığı Ermənistanda vəziyyəti öz xeyrinə dəyişə biləcəyinə mən şəxsən inanmıram. Hə, indi o məlumatlar yayılıb ki, Putin artıq bütün variantlar yoxlayandan sonra Paşinyanla təkbətək görüşmək istədiyini bildirir. Çünki Ermənistan çox ardıcıl şəkildə bütün o MDB qurumlarını boykot edir. Baxın, Xarici İşlər Nazirlərinin Bişkekdə görüşü vardı, Ermənistanın Xarici İşlər Naziri getməyəcək. İndi heç ola bilsin ki, demək, qarşıdan mayın 8-də demək, Avrasiya İttifaqının sammiti var. Ola bilsin ki, ona da getməsin. Ona getsə də, məsələn, şərt olacaq ki, ancaq sosial-iqtisadi məsələlər danışarıq. KTMT-ni faktiki dayandırıblar fəaliyyətini. İravan aeroportundan Rusiyanın çıxması üçün vaxt qoyublar və oradan geri çəkilmədiklərini bildirirlər. Yəni, Ermənistan faktiki çıxır Rusiyanın əlindən. İndi Putin yoxlamaq istəyir ki, bir təkbətək görüşmək istəyirəm. Nə ilə bilər? İndi mən də rast gəlirəm ki, belə fikirlər var ki, Paşinyanı, Ermənistanı, Rusiya satın ola bilsin. Nə verə bilər ki, Paşinyana, Ermənistana, Rusiya bundan sonra? Bir, ikincisi, Paşinyan inanarmı bundan sonra Putinə və Rusiyaya? Paşinyana qarşı nəyi yoxlamayıblar onlar? Onu hakimiyyətdən uzaqlaşdırmaqdan ötürü bütün vasitələrdən istifadə etməyiblərmi? Paşinyan hansı ağılla onlara satıla bilər? Rusiya nə verə bilər onlara indən belə Paşinyana və Ermənistana? Ona görə açıq mən bunu da real saymıram. Nə real ola bilər? Real ola bilər ki, Rusiya görəndən sonra ki, Paşinyanı devrə bilmir, dilə tuta bilmir, satın ala bilmir, o zaman Ermənistan hökuməti ilə kompromisə gedə bilər. Kompromis də nə deməkdir? Yəni, bu keçid dövrü prinsiplə razılaşar ki, yaxşı Ermənistan gedir Rusiyanın orbitindən çıxır, amma bu keçid dövrünü uzatmaq, heç olmasan iqtisadi məsələlərdə, bəlkə də gümrüdəki hərbi bazanın müddətini biraz uzatmaq, yəni Rusiyanın daxili ictimai rəyinə Ukrayna ilə müharibə bitməmiş, orada məsələ aydınlaşmamış, Ermənistan da getdi. ODKB də, deməli bu KTMT, Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı da iflasa uğradı. Artıq Rusiyadan, mərkəzdən qaçma meyilləri gedir. Rusiyanın bütün ittifaqları sökülür təsiratı yaranmasın deyə. İndi Putin belə bir kompromis təklif edə bilər ki, hə, yaxşı biz məsələn İravan aeroportundan çıxırıq, İstiqlal sərhəddən çıxırıq, amma gümrüdəki hərbi baza biraz qalsın. Avrasiya İttifaqında biraz bir müddət qalın, tax ki. Paşinyan da buna razılaşa bilər, çünki birdən-birə Avropa strukturları ilə bütün qapıları onların üzünü açmıyıblar ki. Ona da sərf eləyər ki, ağrısız şəkildə bu keçid dönəmi keçsin. Yəni, maksimum Rusiyanın Paşinyanla Ermənistan hakimiyyəti ilə əldə edə biləcəyi kompromis bundan ibarət ola bilər. Bizim üçün bu nə deməkdir? Bizim üçün də bu o deməkdir ki, hətta Rusiyada artıq qəbullanacaqsa ki, Ermənistan gedir, sadəcə biz bunu biraz yavaş pilləli şəkildə yola salırıq. Deməli, Azərbaycan da özünün başına çarə tapmalıdır. Azərbaycan oturub axıra qədər Rusiya ilə birlikdə iflası gözləməməlidir. Azərbaycan özünü təcrübədə getməməlidir. Azərbaycan da alternativ müstəvilər haqqında düşünməlidir, ölkəni açmaq haqqında düşünməlidir. Dünyanın sivil kəsimindən və gələcəkdə qalib kəsimindən qırılmamalıdır. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti də buradan bu nəticələri çıxarmalıdır.